sən Polat. Qələbə dastanının bir ön sözü sən Polat. Uğrunda can verdiyin ulu vətən içində. Sən o qədim vətənin elə özü sən Polat. Dastanlarla böyüdün. Sonra dastana döndün. Şəhidliyə yüksəldin gözümüzün önündə. Sən zəfər yolu üçün istiqamətdin, yöndün. Ruhunla fatih oldun şanlı zəfər günündə. Qisasının eşqi ilə neçə igidlər getdi. Onların sayəsində vətən arzuya etdi. Şəhidim, oğlun yaşda olan igid qəhrəman. Sənin qisasın aldı, Murovu azad etdi. Bir il başladı qəmlə, davam etdi zəfərlə. Sənsiz keçən o bir il davam etdi nələrlə. Qəbrin üstə deyirik, pis gün geridə qaldı. Ey səngər generalı, əskərin zəfər çaldı. Sənin qızıldan taxtın ürəyimdə var bugün. Hünərinə atsızdan qalıb düşər bugün. İnsan büyür beşikdə, məzarda yatmaq üçün. Qəhrəmanlar can verər, yurdu yaşatmaq üçün. Xatirəni edirik, edəcəyik daim yad. Şuşamız oldu azad, rahat uyu, uyu şad. Sən hünər tarixində yeni bir iz, yeni ad. Yaşa, bizləri yaşat. Şəhid Həşimov Polad.